44 günlük Vətən müharibəsi dövründə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən İraq və Suriyadan gətirilmiş terror qruplaşması ilə əlaqəli olan şəxslərin radio danışıqlarının əldə olunması, döyüşlərdə iştirak edən Livanlı muzlu terrorçuların saxlanılaraq məsuliyyətə cəlb edilməsi, Azərbaycana qarşı aparılan hərbi əməliyyatlarda müəyyən maddi qarşılıq müqabilində düşmən tərəfində xarici vətəndaşların iştirakını təsbit edən faktlar kimi vurğulanmalıdır. Axaras xəbər verir ki, bunu Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev Azərbaycan qəzetindəki məqaləsində bildirib. Onun sözlərinə görə müharibədən sonraki dövrlərdə ağır məğlubiyyətdən dərs çıxarmayan erməni silahlı birləşmələrinin törətdikləri təxribatların qarşısını alması məqsədi ilə 2020-ci ilin dekabr ayında Qocavənd rayonunun Hadrut qəsəbəsində və 2022-ci ilin mart ayında Qocalı rayonunun Fərrux yüksəkliyində Dövlət Təhlükəsizliyi Xidmətinin xüsusi təyinatlı qüvvələrinin keçirdikləri uğurlu antiterror əməliyyatları. Həmçinin 2021-ci ilin may ayında Gəlbəcər rayonunun Dəmirdağ yüksəkliyində Azərbaycan ordusunun təminat yollarını minalayan Ermənistanın kəşfiyyat diversiya qrupunun terrorçuluq fəaliyyətinin qarşısının alınması əməliyyatı da xüsusilə qeyd edilməlidir. Əli Nağıyev təəssüflə qeyd edib ki, Vətən müharibəsindən sonra 6 hərbi qulluqçumuzun taleyi hələ də qeyri-müəyyən olaraq qalmaqdadır və onların axtarış prosesi hazırda aktiv şəkildə davam etdirilir. İnanırıq ki, onların yaxınlarının və ailə üzvlərinin həsrətinə tez bir zamanda son qoyulacaq və hərbçilərimizin taleyinə tezliklə aydınlıq gələcək deyə Əli Nağıyev əlavə edib. Əli Nağıyev bildirib ki, Dövlət Təhlükəsizliyi Xidmətində çalışmaq istəyi ilə müraciət edən şəhid ailə üzvlərinin, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin, müharibə veteranları və iştirakçılarının xidmətdə işlə təmin olunması istiqamətində də müvafiq tədbirlər görülməkdədir.